yani zavit senedini istiyordu torpağın satmağına göre. Torpağın senedini, dövlət aktı. O da dövlət aktı vermirdi. Ne yaxşı uşağıdır, ne bileyim var. Ben ikisi için de göynüyorum ben. Ne... Ha, ne bileyim. Allah şeytana ne hal etsin. Ve şimdi çıktım buraya, dükkanına şey aldım. Ha, nedir? Dedi, böyle bir şey olur. Kardeş uşağlar oraya gelirler. Kabri kazmağa. Allah ne hal etsin, şeytana ne hal etsin. Ne bileyim. Bu da gidip hayvanlarına ot, iki tane var. Ot pişip kaydanda geldim onu vurup öldürüp. Böyle maske sökürlerdi. Üstündeymiş de silahı. Ha, kesilmiş gülle var. O esas, o gülle kiminde onu çıkartma lazım. Məhərrəmov Kamil Alıoğlu, Çınarlı kənd sakini. Hansınız olub, nə vaxtdır? Mən səhər çıxdım evdən, gördüm düşümüzdə belə evin qabağında polis maşınları, sonra vətəndaşlar yığılışıb, dedilər bəs güllələmə hadisəsi olub. Ondan sonra bu kim olur burada? Kimdən qalırdı o? O uşaqları Bakıda oxuyur, oğlu Bakıda oxuyur, özü də burada ustaydı, ustalıqla məşğul idi. Ustalıq eləyirdi. Da elə gedirdi, orada uşağı, oğlu orada oxuyurdu. Hal-hazırda tək yaşayırdı burada. Yani heç kəs yoxdur? Yox, heç kim yoxdur, tək idi. Heç kəs yoxdur, tək yaşayır hal-hazırda. Əvvəllər olan arasında ədəbatçı da ola bilmirdi? Yox, yox, ədəbatlar olmuyor. Elə də hala... Nəyəsə savaşırlar, bilmirsən? Valla, deyirlər ki, ot sahası üstə olub, ot sahası üstə. Elə olub. Yəni, başqa olan ədəbatlar zəzbi olmaz. Özə qohumdular. Mərhum, bunun yeznəsidir. Bunun yeznəsidir. Bu həmin oğlanın yeznəsidir. Yəni öldürdüyü onun yeznəsidir. Ay, onun yeznəsidir. Öldürdüyü oğlan onun yeznəsidir. Qohumdular. Özə bir qonşu, hamımız bir yerdə olan deyil evləri yaxındır. Qonşu olmuşuq. Başqa bir problemlər.